elə bir dövrə çatmışıq ki, insanlar iki həyat yaşayır. Biri real, digəri virtual. Kimi yuxudan duran kimi istədim Instagrama girim. Gördüm ki, məndən parol istəyir. Sonra girdim Facebooka. O da alınmadı. Yenə də parol istədi və s. Və mən girməyə bacarmadım. 2011-ci il Avroviziya mahnı müsabiqəsinin qalibi Eldar Qasımovun başına gələnlər çoxumuza məlumdur. Sosial şəbəkələrə çox bağlanmışıq. Çünki orada baş verən hansısa hadisə təkcə bizə yox, virtual ətrafımıza da sirayət eləyir. Mən yenə də dönə-dönə üzr istəyirəm mənim izləyicilərimdən. Çünki onlar bu paylaşımları, bu şəkilləri, bu videoları, bu live canlı yayımları görməməli idilər. Hətta iş o yerə çatıb ki, Avroviziyanın rəsmi saytının heyəti də Eldar üçün çox narahat olub. Eurovision saytının heyəti ilə elə fikirləşdi ki, səni ermənilər girov götürüblər, əsir götürüblər. Sosial şəbəkələrin təhlükəsizliyi günümüzün əsas mövzularından birinə çevrilib. Profil və səhifələrimizi oğurlanmaqdan qorumaq üçün ilk növbədə şifrələrimizə etibarlı etməliyik. Doğum tarixidir, yaşadığı şəhər və s. standart 1-2-3-4 ilə başlayan şifrələrdir ki, bu tipli şifrələri oğurlamaq asan olur. Şifrəni çalışmaq lazımdır, mürəkkəb işarələrdən, rəqəmlərdən, simvollardan, böyük kiçik hərflərdən istifadə edərək şifrənin mürəkkəbliyini artırsınlar. Müxtəlif elektron ünvanlarına fərqli şifrələr qoymaq da hakerlərlə mübarizənin bir yoludur. Bir şifrəni itirdiyiniz təqdirdə bütün deməli sosial media hesablarınızın şifrəsini itirəcəksiniz. Ona görə hər bir sosial mediaya ayrı-ayrı mürəkkəb şifrələr qoymağınız məsləhətdir. Mütəxəssislər həm də məsləhət görür ki, hər kompüterdən sosial şəbəkə hesabınıza daxil olmayasınız. Çünki həmin kompüterlərdə şifrə uğurlayan və elektron ünvanı sındıran proqramlar ola bilər. Yox, əgər hesaba giriş vacib lazımdırsa, bunu brauzerdə gizli pəncərə açaraq həyata keçirə bilərsiniz. Shift, Ctrl, N düymələrini eyni zamanda sıxdıqda bu gizli pəncərə açılır. Mac kompüterlərində isə Command, Shift, N düyməsini sıxdıqda açılır. Və belə olduqda həmin istifadəçilər öz hesablarına daxil ola bilirlər, əməliyyatlar yerinə yetirə bilirlər və o pəncərəni bağladıqda həm şifrə, həm səhifələri daxil olduqları tarixçə itir. Sosial media mütəxəssisi Orxan Rızayev profil və səhifə uğurluqları ilə mübarizədə digər çıxış yollarını da göstərir. 2 addımlı təhlükəsizlik xidməti var. Siz orada elə edə bilirsiniz ki, kənar bir kompüterdən profilinizə daxil olmaq istədikdə sizə bildiriş gəlir və yaxud da SMS ilə bir şifrə gəlir ki, bu şifrəni daxil edin. Bugün daha çox istifadəçi sayı çox olan səhifələr uğurluğa məruz qalır ki, bu da qazanc məqsədi ilə həyata keçirilir. Uğurlanan səhifənin bərpası üçün isə ilk olaraq sosial şəbəkə administrasiyası onu bərpa etmək istəyən şəxsin kimliyini tanımalıdır. Digər proseslər bundan sonra baş verir. Elektron post ünvanının və yaxud da mobil telefonun sosial şəbəkənin kompüteri botu vasitəsilə istifadəsindən soruşulur. Bəzi hallarda telefonla, mobil telefonla əlaqələndirilən sosial hesablara təsdiq rəqəmi gəlir, şifrəsi gəlir. Bu şifrəni daxil edəndən sonra artıq o sosial hesabı sizin daxil olmanız imkan yaradır. Sonda mütəxəssislərin bir məsləhətini də nəzərinizə çatdıraq. Çalışın, elektron ünvanınızı da hər yerdə açıq qoymayasınız. Çünki elektron ünvanın ələ keçirilməsi digər sosial şəbəkə hesablarınızın ələ keçirilməsini asanlaşdırır.